Çok çok özür istəyirəm. Müşahidəçi istənilən yerdə dayanır. İstənilən yerdə müşahidə edə bilər. Siz mənə göstərin. Mən vəkiləm, hə? Bu məcəlləri də biz formalaşdırmışıq da. O sadəcə baxır, nə deyir, nə deyir. Bəli, buyurun, baxın. Bir qəşəng sual verdi, demir ki, toxunacaq falan. Toxunsa biz olar, çünki biz onun da yaxınıq. Yox, biz niyə mübahisə yaratmağa çalışırız? Jurnalistin fəaliyyətinə, peşə vəzifəsini yerinə yetirməyinə şərait yaratmaq. Xanım, qanunda belə bir şey var ki, qutunun yanında selfie çəkdirmək olar. Ne mesele? Bayrağın yanında. Ha, ses kötü. Bəli. Bəli, jurnalistim.